Bugün Sabunçu rayon polis idarəsi və rayon dövlət yol polisi şöbəsinin əməkdaşları maarifləndirici tədbirlər həyata keçirib. Avtosferas xəbər verir ki, polis əməkdaşları inzibati xətalar məcəlləsinin 243-cü maddəsinin tələblərinin pozulması hallarının aşkarlanması, o cümlədən maarifləndirici işlər aparıblar. Belə ki, qeyd olunan maddə yerin təkindən istifadə qaydalarının pozulması hallarının özündə ihtiva edir. Polis əməkdaşları sürücülərlə profilaktiki söhbətlər apararaq onlara qanunvericiliyin tələblərini izah ediblər. Bildirilib ki, yerin təkindən istifadə ilə əlaqədar işlərin təhlükəsiz aparılması, yer təkinin və ətraf mühitin mühafizəsi üzrə standartların tələblərinin pozulmasına, o cümlədən yerin təkindən istifadə edilərkən torpaq sahələrinin və digər təbiət obyektlərinin onların gələcək istifadəsi üçün yararlı vəziyyətə gətirilməməsinə görə inzibati məsuliyyət yaranır. Qeyd edək ki, bu qaydaların pozulmasına görə fiziki şəxslər 1500 manatdan 2000 manata edək məbləğdə, vəzifəli şəxslər 3000 manatdan 5000 manata edək məbləğdə, hüquqi şəxslər 15000 manatdan 25000 manata dək məbləğdə cərimə edilir. Nərmin Əkbər, Avtosferas.